Ecazkar sesiyle hamını heyran koyan, şakrak zengüleleriyle bülbülleri susturan ve buna göre de halk tarafından bülbül adlandırılan sənətkarın nesil adı Murtuza Məşədoğlu Məmmədov olsa da, Azərbaycanda ve onun hüdudlarından çok uzaqlarda elə bülbül kimi tanınıb. Bugün Azərbaycan Vokal Məktəbinin banisi, lirik dramatik tenor səsə malik opera müğənnisi, görkəmli xanəndə, Azərbaycan VSSR xalq artisti bülbülün vəfatından 62 il ötür.